Azərbaycan islahatlar dövrünü yaşayır. Ölkənin davamlı inkişafını təmin etmək üçün atılan addımlar və əldə etdiyimiz nailiyyətlər göz qabağındadır. Bu, belə davam edəcək. Açıqlama Baş naziri Novruz Məmmədovdan gəlib. Azərbaycan Respublikasının prezidenti özünün bütün çıxışlarında həyata keçirilən islahatlar və gələcək islahatlarla bağlı həmişə hər tərəfli məlumat verib və bunu da düşünürəm, Azərbaycan ictimaiyyəti çox yaxşı bilir. İndi Azərbaycan ilə doğrudan da çox güclü islahatlar dövrünü mərhələsini yaşayır. Bu da Azərbaycanın davamlı inkişafını təmin etmək üçün atılan addımlardır. Düşünürəm ki, bu sayədə əldə etdiyimiz nailiyyətlər göz qabağındadır. Bu da davam edəcək.